Gördüyünüz dəyərli izləyicilərim, mini villamız artıq hazırdır. Demək olar yekunlaşıbdır. İlk bizim kanaldan yayımlanır və bizim kanaldan gələn müştəriyə əmoğlu deyir ki, gözəl endirim eləyəcəm. Deməli, həyətinin söhbətgahı, stolu, stulu bir təkinə çatmır. Bir dənə sima var, sərin havada oturub içmək. Dəyərli izləyicilərim, bax görürsüz, həyətinin palmasına kimi olan mini villamız. Keçək daxili təqdimatına. Bilirsiniz niyə rahat danışıram? Çünki çox arxayınam. Nə barədə? Bu evin satışı barəsində çox tezliklə satılacaq. Bax, qarşınıza çıxdısa elə indi zəng vurun. Bəlkə də siz zəng eləyəndə bu ev satılmış olacaq. Deyirsən ki, bəs fikirləşərsiniz ki, belə tərif vurursan, keyfiyyətindən danış, danışmayacağam. Çünki keyfiyyəti barəsində maraqlananlar əlaqə nömrəmdən 070 330 90 əlaqə saxlasın. Tikinti sıfırdan ta axıra kimi hamısı video çəkilişi, görüntüləri var ki, bu ev necə inşa olunubdur. Qoşa daşın deyim, monolitin deyim, kəmərin deyim. Yəni tək kubik yoxdur, kərpic yoxdur, mərtəbə arası monolit, baş hissəsində 40 sm kəməri. Yəni keyfiyyətdən qətiyyən. Hə, o ki qaldı yerləşmə yerinə, dəyərli izləyicilərim. Ünvan ideal bir ərazidir. Deməli, Gənclər şəhərciyi, 10 nömrəli məktəb, yeni xəstəxana. Gənclər şəhərciyində Akordun binalarını deyirəm, onun arxa hissəsində. Bakı-Sumqayıt şosesinə bunu qədər yaxın bu qiymətə ev yoxdur. 118 min manata deyilir, endirim olunacaq. Masazır qəsəbəsi. Masazır da deyə bilərəm, Xırdalan da deyə bilərəm. Çünki Bakı-Sumqayıta bunun qədər yaxın ev yoxdur. Yataq otaqlarımız 4 otaq 118 min manata deyilir, endirim olunacaq. Kupça, fərdi yaşayış, xüsusi mülkiyyət təyinatlı çıxarış 070 330 90 nömrəmlə əlaqə saxlayın.